Tavuş İmars Kentroni İcevan. Ermənistanın şimal şərqində Tavuş vilayətinin mərkəzi İcevan şəhərində həyat öz axarıyla davam edir. Yerevanda gezen şairlərə görə güya sərhəd yanı bölge olan Tavuşun bəzi əraziləri Azərbaycana verilir. Bu fikirlə Tavuşluları özündən çıxarır. Tavuş öz gündəlik həyatını yaşayır. Heç nə də yoxdur. O ki deyirlər güya ölçüb biçirlər, elə bir şey yoxdur. Yalan sözlərdir. Bizim kəndimizdən sonraki kənd sərhədlə üzrədir. Bu kəndlərdə heç nə baş vermir. Bu nə panikadır cəmaat arasında salıblar. Bizim onlara verəcək torpağımız yoxdur. Güclə onlardan təmizləmişik. İcevanlılar əmindirlər ki, bu söz söhbətlər ancaq siyasi məqsədlər daşıyır. O qədər deyəcəklər ki, axırda türklər gəlib götürəcəklər. Sərhəd indi adlarına düşüb. 91-ci ildən Bazaşəndə yaşayıram. Ərazimizin 90% türkün əlindədir. İndi adlarına düşüb. Nə oldu? İndiyə kimi yadlarına düşmürdü. Hamısı kreslo davasıdır. Ayrı heç nə. Miting eləməkdənsə gəlsinlər burada sərhəddi qorusunlar. Söhbət Barxudarlı və Sofulu kəndlərindən gedir. 1990-cı illərdə Qarabağ müharibəsinin gedişində erməni tərəfə keçmiş bu iki azərbaycanlı kəndinin sahiblərinə geri qaytarılması məsələsi qaldırılıb. Amma icavanlılar təkidlə sübut edirlər ki, o kəndlər Sovet dönəmində Ermənistandan qoparılıb Azərbaycana verilib. Ora cansa Ermənistanın torpağı olub. Sovet hökuməti onu sənədsiz, heç bir əsas olmadan Azərbaycanın ərazisinə qatıb. O torpaqlar erməni torpaqlarıdır. Bilmirəm nəyə əsasən rəhbərlik, qarşılıqlı dostluq münasibətlərinə görə. Yəni, orada azərbaycanlılar məskunlaşdırıblar ki, heyvandarlıqla məşğul olsunlar. O vaxt hamımız bir dövlətdə yaşayırdıq. Fərq yox idi, sərhəd zad da yox idi. O bilirsiniz nəyə oxşayır? Qonşusuna bir şey verib yaxşılıq edirsən, o da biri 11 eləyir, deyir mənimdir. Bir də qeyd edirəm, o torpaqlar onlarınki deyil və biz heç vaxt icazı verməliyik ki, o torpaqları bizim əlimizdən alsınlar. Ola bilsin ki, biz onların torpaqlarını özlərinə qaytaraq və onlar da bizim torpaqları özümüzə qaytarsın. Sovet vaxtında sərhəd necə idisə, Cəfərli, Barxudarlı onların idi. Təbii ki, onu geri istəyəcəklər. Biz də öz torpaqlarımızı onlardan geri istəyərik. Bizimki hansıdır, onlarınki hansıdır? Merə, uzun talib poştana... Bizimki Uzuntala poçtundan ta Hayons ocağına qədər olan ərazilərdir. O Sofulu ərazisində bizim torpaqların içində ada kimi onların kəndləri var idi. Təbii ki, onlar həmin o ada kimi kəndləri geri istəyəcəklər. Bizim də onların ərazisində ada kimi torpaqlarımız var. Biz də onları geri istəyirik. Əsl sülh olsa, ola bilər ki, biz əraziləri onlarla dəyişdüyüş edək. Sərhədlər tam düzəlsin. İcevanın mərkəzində fəaliyyət göstərən bazarda söz söhbətlər gəzir ki, sərhəddə Rus əsgərlərini görüblər. Bir nəfər dedi ki, iki gün bundan əvvəl bazarda Rus əsgərlərini görüb, amma bunun torpaqların təhvil verilməsi ilə heç bir əlaqəsi olmaya bilər. Rus əsgərləri var. Torpaqların verilməsi məsələsi isə sadəcə söz-söhbətdir. Hə, Rus əsgərləri var. O gün də bazarda gördüm. O gün bazarda da var idi. Alış-veriş edirdilər. Tavuş vilayət rəhbəri Hayk Cobanyan məlumat verdi ki, dünən vəziyyəti araşdırıb və bütün bu deyilənlərin hamısının söz-söhbət və şayədən başqa bir şey olmadığına əmin olublar. O qeyd edir ki, bu bir daha həyəcan siqnalıdır ki, sərhədlərin təhlükəsizliyi üçün konkret addımlar atılsın. Cobanyanın qeyd etdiyi kimi, bu şayələr heç də fəsadsız ötüşməyib. Belə ki, sərhədyanı kəndin əhalisinin bir qismi kəndləri tərk eləmək qərarına gəlmişdilər. Bundan başqa da həmin kəndlərdə investisiya proqramlarının reallaşması da təhlükə altına düşür. Həmişə dayanmadan uzun-uzadı əhalinin sərhədyanı kəndlərdən çıxmaması, o əraziləri inkişaf etdirməsindən və s. danışırıq. Amma bir nəfər iki kəlməli şayə yaymaqla bu günə kimi görülən işləri heç edir. İcevanda görünən Rus əsgərləri məsələsi haqqında isə vilayət rəhbəri qeyd edir ki, şəhərdə dəfələrlə Rus əsgərləri keçmişdə də olub, amma bugünkü qədər o hadisəni şişirtməmişdilər.